Salam əziz tamaşaçılarımız. Bugün sizi artıq əfsanələşmiş bir kollektivimiz haqqında danışacaq. Deyirlər ki, bizdə kollektivçilik ənənəsi yoxdur. Bu doğrudur mu? Amma bizim tariximizdə gözəl nümunələrimiz olub və nəzərə alsaq ki, kollektiv məhz rəhbər ətrafında birləşir. Deməli, bugün bizim rəhbər problemimiz var. O rəhbər ki, heç kimi bəzən hər şey edir. Böyük bir ulduza çevirə bilir. Bax, bu rəhbərlərdən biri olan Gülarə xanım və onun əfsanəvi Dan Ulduzu ansambli haqqında həmin ansamblin solistləri olmuş bu gözəl bizim sənətkarlarımız. Mən ümumiyyətlə onları təqdim etməyəcəm. Hətta biraz bir stilim olub bu mənim. Mən verilişdə qonaqlarımı təqdim etmirəm. Çünki elə insanları dəvət edirəm ki, heç onların heç birinin təqdimata ehtiyacı yoxdur. Hamısı bir-birindən dəyərli sənətkarlarımızdır. Hamınıza sual vermək istəyirəm ümumi. Hələ qısa-qısa cavab versin ki, bax bayaq mən toxundum biraz o məsələyə ki, niyə bugün bax belə kollektivlərimiz yoxdur Flora xanım? İndiki dövr təbii ki, hamıya aiddir. İndi sənətdə cılızlar dövrü var. Sənətdə cılızlardır. O keçəcək görünür. Ümidimizi itirməyək. Dönə-dönə sizə çox sağ ol deyirəm ki, nümunələri yadınıza salırsınız, yada salırsınız və bizi o illərlə yaşadırsınız. İnsan gələcəyini niyə arzulayır? İnsan düşünür ki, gələcəkdə inkişaf olacaq, mən geçsəm bir 50 yaşında daha yaxşı yerə gəlib çıxacağım. İnsan belə düşünür də. Siz nə düşünürsünüz? Digər insanlar gözəl kollektivlər yarada bilər, amma Dan Ulduzu elə Dan Ulduzu kimi təkdir. O təkdir, təkrarsız da olacaq. 33 yaşında bir xanım yaratdı da bunu, gənc bir xanım yaratdı. Deyir mi, Flora xanım, Yürhəngiz xanım, siz daha əvvəlki illəri mənə yaxşı bilirsiniz. Mən o vaxt Sumqayıtda Oktay Kazımın estrada orkestrinin solisti idim. Oktay Kazımı məni 71-ci ildə Gülarə xanım gülə, Yalçın Rızazadə ilə bir yerdə Gülarə xanım gülə gəldik. Mən yəni 71-ci ildə Gülarə xanımla tanış oldum. Bəs sözünüzə qüvvət, gənc qadın. O cür kollektivin bədii rəhbəri, inanınız, mənim üçün ağlıma da gəlməzdi. O illərdə ən çox sevilən bu instrumental ansambl idi, Dan Ulduzu. Bizim orada gözəl sənətkarımız Flora xanım, Yalçın Zazadə, Zeynəb Xanlarova, İlhamə Quliyeva, hətta Hüseyin Ağa Hadiyev gənc sayılırdı. Elmira Rəhimova, Gülağa Məmmədov, Leyla Şərifova. O birincidir, ilkidir. Yəni, mən bunlara həmişə belə həsrətlə baxmışam. İnanınız, Allah həmd olsun, mənim üçün ağlıma da gəlməzdi ki, mən o kollektivdə iştirak edim. Mən oraya gələndə Gülarə xanım gülə, Flora xanım. Mən nə mahnı ilə yoxladı, sözüzə qüvvət. Hansı mahnı ilə? Bir oxuyda mahnı ilə. Onu Flora xanım o vaxt oxuyub. Ay dərdim, dərmanım gül getsin, yumanım baxışın şəfəqə bənzəsin. Yer açıq, göy açıq aləmi, seyir açıq gəlişin cihanı bənzəsin. Gülüşün gülüşənə saçılsın, əynində gönçənə açılsın. Sən gül, ilhama gəlim gül, gül gül, gözəlim gül. Tarihim mənim, siz bugünə qədər bu ansamblda çalışırsınız. Bu ansambli stilə təkərəsdə olmaz. Biz bu ansambli yaratmaq belə bir ansambli bir bazı çətin nəyə görə? Bu notun ansamblidir. Bunu musikistlər hamısı savadlı musikantlar olmalıdır, notu bilməlidir. Yəni, orkestrləşmək olmalıdır. Əvvəlki savad yoxdur. Bax, Gülarə xanım özü bəzən yazırdı hər alət üçün. Bu dəqiqədə biz orkestrləşdiririk. Partiturlar özü yazırdı. Gülarə xanım necə o ənənəni qoyub, mən çalışıram ki, o ənənəni davam etdirəm. Aylar, günlər bilir, nələr çəkmişəm, eşqimdən könlünə yollar çəkmişəm. Gülarə xanım,
müəllim, sizi mən ümumiyyətlə eşidəndə ki, Dan Ulduzunda iştirak eləmişsiniz. Mən çox təəccübləndim ki, Dan Ulduzu hara, Cavad müəllim, ümumiyyətlə indiki bizə göstərdiyi mahnılar hara, nümunə hara, Dan Ulduzu klasik instrumental kamera ansambli hara. Bir dənə bizim televiziyamız vardı da, Flor xanım yaxşı bilər onu. Mən orada deməli gənclik estradası kollektivlərin çıxışı vardı. Mən mütəmadi olaraq orada deməli ayrı-ayrı kollektivlərdən birinci bəli Lənkərandan gələrdim və birinci yeri tuturdum. Bəli, bəli. Mənim hər çıxışıma 60 min məktub gələrdi. Sizin yadınızdadır. Görək, 60 min məktubu. Əliyeva, Allah onun ruhun şad eləsin. Həmin gənclik estradasında mənim çıxışımı görmüşdüm. Mən onda oxuyurdum Fars mahnıları, Hind mahnıları, Ərəb mahnıları, Türk mahnıları və Azərbaycan xalq mahnıları. Sizi oradan gördü, çağırdı. Məni Lənkərandan, bəli, oradan gördü. Lənkərandan Oktay Kazaz Azimov, Allah rəhmət eləsin. Lənkərana gəldi və məni oradan gətirdi Gülara xanım gilə. Hansı mahnı ilə? Özdə hansı mahnı ilə? Özün getdin, intizarın qaldı ya. İntizar mahnısı. Onu Cavad oxuyum. Cavad oxuyum. İlk ifadəsi. Getdin intizarın qaldı ya Məhəbbətin yoxsa gözə gəldi ya Dostanışlar bəlkə bizə gəldi ya Dostanışlar bəlkə bizə gəldi ya Bəs nə deyim məni sənsiz görəndə Bəs nə deyim məni sənsiz görəndə Deyim mi yar əhdini, andını pozdu, getdi əllərini əlimdən, hirs ilə üzdü, getdi. Deyim mi yar əhdini, andını pozdu, getdi əllərini əlimdən, hirs ilə üzdü, getdi. Bu mahnının iki parçası siz oldunuz. İlk parçası mən olmuşum. Amma heç vaxt deməyim. Və Əli bir Əliyev. Bugün biraz nadinc. Belə deyərdim. O zaman da elə nadinc olmuşum. Həmişə belə olub. Əlini məndən sormuşuz. Gülarə xanım kimi adam sizlə necə yola gedib? Sizlə insanlar yola gedə bilmir. Gülarə xanım elə bir ailədə böyüb ki, onu heç cürə sanılada bilməz. Ali canab, ziyalı, o qədər də həyatı elə dərinliyinə bilirdi. Çünki təsəvvür edin, əgər o müğənni o mahnıda, o xırdalıqlar, o obrazı yarada bilirsə, Gülarə onu görürdü. Gülarə Aliyeva niyə biz Floranı gətirib ora? Flora Kərimova, niyə Hüseyin Ağadiyevi gətirib ora? Çünki Floranın səsindən yoxdur. Bugün də yoxdur, o vaxt da olmayıb. Və olmayacaqdır. Heç vaxt da olmayıb. Doğrudan, orijinal səsində. Bu, tamam, başqa şey. Qardaşım, dostum, oxudu. Gülarə Aliyeva bilmir ki, bu janr, bu onun özündə də nəsə var. Yəni, şablon dördə bu qeyri-adiliyi var. Yəni, bilirsiniz, mən oxuyuram, Hüseyin Ağa Adiyev oxuyur, biz haradasa eyni janrı deyil. Amma bu tamam başqa zor oxudu. Yəni, bax, bunu axtardı Gülarə. Yəni, zivitini özündə cəzb eləmək üçün, hətta mənə dedi ki, o mənə Alif dedi. Alif, davay, tis boy, adlı peşdir. Adlı payıq, rəngiz, bir nənə rapsodiyə çalaq bizə, orkestrol nömrə, maraqlı olsun. Amma bugün müğənni çıxır, yarımsa oxuyur, 40 dəqiqə oxuyur, heç kimdə qulaq asmır. Xəbəri yoxdur, baxan yox, söndürürlə televizori. O məktəb haradan gəlib? Əhsən Dadaşov yanında işləyib o. Orkestr orada, ansamblda o, piyanist olub. Bax, biləsiniz, Gülarə Aliyeva hələ belə gəlməyib, o Zvuçayni o hələ belə tapmayıb. O Zvuçaynidən bugün... Dan Ulduzu kimin istəyinə yaranıb, kimlərin? Bugün mən tariyyələ mən minnətdaram, İradə xanım, qoy fürsətdən sifadə edin deyim. Yaşadır bugün ənənəni. Bəs söhbət ondan gedir. Mən verilişlərin belində hələ sizin kanalda, mən durunu öpdüm orada Yasəfədə. Niyə? Çünki mənə apardı gəncliyi illərimə.
Bəli, 40 il bundan qabağa. 74-75-ci illər. Qadınıydı. Daha hamısı okuyanda gəlib qucaqlayırdınız onu. Amma hökümlü də adam olmuş yəqin ki. O çalışırdı hökmün göstərməsi. Amma hər bir bilirdi. İnsanda onun şəxsiyyətinə hörmət var idi. Sənəti uyğun olan şəxsiyyətsiz insana onun münasibəti biraz soyuq olurdu. Ona görə kollektivdə seçmə adamlar gəlirdi. Son dərəcə istedadlı adamıdır. Son dərəcə istedadlı adamıdır. Yəni, absolutluq deyirlər ona. Mən bilirəm, sənətşünaslıq namizədiydi eyni zamanda. Baxıram simalara da, Flora xanım, Firuzə xanım, Ruhəngiz xanım, Cavad müəllim, Əli müəllim. İndi hələ nə qədər burada olmayan, dünyasında dəyişən, gələ bilməyən. Danışacaq olar haqqında. Yəni, bax, Məhəbbət Kazımov var idi. Məhəmməd Bağır Bağırzadə var idi. Yəni, bunlar fərqli janrların adamları bir yerə toplamışdı. Süleyman Zeynal. Necə yığmışdaların hamısını? İndi əməkdar artistdir deyəsin. Çətin biri də daş üstə daş bitirəm. Niyə hoşluq qalacaq bilmirəm. Necə yığmışdı bunları bir yerə? Necə, məsələn? Bəziləri özləri can atırdı. Artıq bizdə... Populyarlaşandan sonra. Mən deyim sizə də, artıq bu ansambl populyarlaşandan sonra bu ansamblı birinci gündən qəbul elədilər. Çünki təzə bir yöndənildi. Orijinallığı nə idi? Kamera alətləri və instrumental xalq çalğı alətlərini ilk dəfə bu xanım novator şəkildə birləşdirdi. Bir ansamblin tərkibində deyilmi? Bu çox böyük risk idi. Xədicə Abbasova. Zülexa Əmir Yarışdım biz Zülexa xanımdan. Zülexa xanım heyb ki gələ bilmədi. Gəlmədi. Çox da bax, niyə gəlmirsiniz? Zülexa xanım, necə yerimiz görmür burada sizi? Onu elə söndürüblər ki, valla Allah haqqı orada yanmış. Hələ 40 yıl nava söndürüblər. Dalxa dalxa bir aşıq, sahillə qucaqlaşıq. Zülmət çəkildi dara, söydülər saçın dara. Baxıb mavi suvara. Bahar məclis qurudu Xəzərin sahilində Bahar məclis qurudu Xəzərin sahilində Xəzərin sahilində Xəzərin sahilində Xəzərin O vaxt ansamblin tərkibindən nə danışmaq lazımdır? O vaxt Esmira Babayeva Minirə Yusifli,
Buyur sənətkarımız Kamil Cəlilov. Qarik, baş. Ondan sonra Tanrı Ələkbər Ələkbərov. Natiq Nuriyev. Natiq Nuriyev. Ondan sonra gəlir. Yadınızda Abbas Zeynalov. Skripaç Ramiz. Ramiz Ali. Gənc yaşadı. Ut çalırdı ya. Arif Bayramov. Arif rəhmətli. Firud Darniyev. Firud Darniyev. Fuat. Fuat. Fuat Darniyev. Nadir, Nadir bizim Nadir Zərcan. Və bunlar Allah sonra o ansamblda indi artıq Astəvədə Nadir Axundov çox gözəl fleytədə çalır. Fleytədə çalır. Bilirsiniz, qabı o qədər təmiz səsi var idi onun, o qədər. Çox üzvləri sevilirdi. Xüsusən Hüseyin Ağa Hadiyev bəlkə dünyadan tez getdi deyə. Həmişə də hər zaman xüsusən sevilirdi. Mən Hüseyin Ağa Hadiyevi siz gətirmisiniz, Flora xanım. İrada xanım. Siz gətirmisiniz, Flora xanım. Buyur. Hadiyev və Hüseyin Ağa'ya ümumiyyətlə Akifdən sonra orada yer tutmaq çox çətin idi. Öz sözün Hadiyev deyə bildi. Öz sözün Əlimir Əliyev deyə bildi. Siz gətirdiniz Hüseyin Ağa Hadiyevə, hə? Bəli, bəli. Necə oldu? Bax, mən istəyirəm ki... İtirmədi. Mən istəyirəm, sizin gözəl duetiniz var və uzun illərdə efirdə səslənmir o duet. Biz o dueti bir izləyək. Hüseyin Ağa Hadiyevlə Flora xanım. Bəli, bəli. Dueti var. Sözümü deyim. Haa, tapmışam. Mən sözümü deyim. Hüseyin Ağa indi ayı Allah rəhmət eləsin. Heç vaxt itirmirdi. Deyirdi ki, mən Floranın çörəyini yemişəm. Qudratı böyük, sürəti böyük, cürəti böyük, mehriban insanlar. Qudratı böyük, sürəti böyük, cürəti böyük, mehriban insanlar. Şörəkli, saf ürəkli, etibarlıdır. Ey insanlar, bu həyat bizim, bu zaman bizimdir. Ey insanlar, bu vüsal bizim, bu hicran bizimdir. Ey insanlar, bu torpaq bizim, bu cəhan bizimdir. Ey insanlar, bu dostluq bizim, bu devran bizimdir. Cavan Zeynalını da siz gətirdiniz. Mən gətirdim. Bilirsiniz, mənim gücüm bu duetlərə çatırdı da ki, onları... Nə tərsə, onlardan gətirəsiz ilə. Sonra Cavan Şir Ali. Siz verin. Gətirdim. Orada gözəl duetlər var idi də. Məsələn, indi Əlimir Əliyevlə Ruhəngiz xanım da gözəl dueti olmuşdu. Və Danulduz ansamblinin duetləri də yaddan silinməz duetlərdir, deyilmi? İrada xanım, mən üzr istəyirəm, mən onu da qeyd edeyim. Mən o vaxt gələndə 71-ci ildə, mən Flora xanımı da ilk dəfə orada gördüm. İnanın, sevindiyimdən, yəni o vaxtdan indiyə qədər Flora xanım mən sevirəm. Hüseyin ağa ilə mən orada tanış oldum 71-ci ildə. Canlı çıxırdıq həm efirə, televiziyada tamaşaçıların qarşısına, radioda, üstəlik də biz konsertlərə də gedirdik canlı. Mənim o vaxt Danuzdan lent yazılarım olmayıb. Mənim lent yazılarım 80-ci illərdə olub. 80-ci illərdən oldu. Mən düz danışam. Əli müəllim, siz gözəl duetlər oxuyurdunuz, ha? Nəsə, anladmışam cəmaatı da. Mənim səsim zadım yoxdur. Yox, Danuzi ilə sizin bir dənsə. Zorsunuz, məlçin deyirlər. Amma bilirsiniz, bu oxumaq elə bir şeydir ki, bunun nə qoxum, nə əqrəbə, nə tanış, nə bir şey. Futbolla, idmanla, musiqi.
bilmeli, Allah vergisi olmalıdır. Əmiyə dayıya baxmıza. Yani burada bəli, heç kim köpüzən bir gün kömək eləyərli, iki gün. Sonra, bəs sonrası var bunun. Gülara xanım, inanın mənə ki, mən indi biraz danışam, biz çıxaraq belə. Danışın, danışın, buyurun danışmağa gəlin. Gülara xanım, mən təzə-təzə gətirmişdik ansambla məni, kimin, kim səbəbkar olub? Hacı Məmmədov var, bizim radionun redaktoru. Hacı Məmmədov deyir ki, Gülara xanım bunu deyir ki, bir səs var, mənim xoşuma gəlir. O səslə də sevgilini oxumuşum, Zangil Zangil. Həkim qız oxumuşum və bir də Andrey Babayev yadıma düşdü oxumuşum. Bəli, bu... Hansı yarıma düşdü o? Dəydi saçlarıma bahar küləyi, nazəndə sevgili yadıma düşdü. Hər ənin baxdına bir gözəl düşər, səndə təkcə mənim adıma düşdü. Nazəndə sevgilim yadıma düşdü. Səndə təkcə mənim adıma düşdü. Nazəndə sevgilim yadıma düşdü. Bir də gözüm bu göz ağlayır bu. Aa. Allah haqqı. Özüm ölüm, inanın mənə, valla mən yalan danışmıram, mən olan şey yalan danışmır. Adam var, gəlir tərifini özüm, bağı belə, bostan belə, oxuyanda heç nə yoxdur. Əli mən, mən sizi çox görürdüm, Firuzə xanımı heç görməmişəm. Az olub elə bir, yoxsa az danışıb orada. Firuzə xanım, mən Firuzə xanımı yerinə cavab verirəm sizə, nə üçün? Qoy özü cavab versin. Firuzə xanım zaps eləmişdi, 5-6 mahnı. Nə idi o? Tənbəl idi, gəlmirdi çəkilişlərə. Niyə? Film konsertə çəkilib, çəkilişlərə. Gəlirdi, az gəlirdi, gəlmirdi. Şeyna qadiyyəm, gəlmirdi çəkilişə. Gəlmirdilər, inanın mənə. Niyə gəlmirdiniz, Firuzə xanım? Gəlir, yox, gəlir. Məhəbbət yuvandasın kəziminin. Bilirsiniz, qurban olum ruhundan, Şövkət xanımın ruhu inciməsin məndən. Şövkət xanımı əvvəl oxudum mahnını. Məhəbbət, məhəbbət. Necə olur? Oxuyun da, Firuzə xanım, niyə baxılıq eləyirsiniz? Ay, Şövkət xanım, bağışlayın, nə olar, qurban olum. Heç bir müğənni o mahnını Firuzə xanım bilmədi. Buyurun. O bu boyda bir cahanı yaradıp, yaradıp, yeri göğü asimanı yaradıp, yaradıp. İnsan onu, o insanı yaradıp, yaradıp. Məhəbbət Ən ilki nəğmə Ən ilk yazı Məhəbbət Məhəbbət Sözlərə bağlı Məhəbbət O insanı insan onu yaradıb Doğrudan necə gözəl sözlərdir Şövkət xanım bu səsi çox sevirdi Çox sevirdi Və Şövkət xanımın özünün Özünün dilindən eşitdim ki Ürəyi var ə böyük Hə Ürəyindən danışdı ki, tələbə idi də, Firuzə xanım onun tələbəsi olub. Bütün tələbələrin arasında Firuzə xanımı çox seçirdi. Özdə gözəllər gözəli idi Firuzə xanım. Biz keçən verişdə, maşallah, üç verişdi mənim qonağımdır. Ayağı o qədər güldü ki, ayağı da sınamışım. Kövrəlməyinə Firuzə xanım. O illər, elə illər idi də. O illər hər şeyin qədrini bilirdilər. Nirada xanım, qövrədə söz deyin. Xədicə Abbasova, Aybəniz Haşimovudur. Flores, Flores. Şəbinəm, mən onu deyəcəkdim. Sonra rəhmətli Rəna Axındır. Bəli. Şəbinəm tapdıq gəlmədi. Şəbinəm xanım, siz mənim telefonu götürmədiniz. Mələkanı Məyyubova, Mələkanı Məyyubova. Bəli, oxuyub danılırsınız. Mələkanı xanım Məyyubova, mən deyirəm, xəbərim var mənim. Ay, nə gözəl. Dirəm Ruhəngiz xanımdan siz gözəl bir duetinizi izləyək. Bu günün xoş bəxtiyyə, sevinci maşın taşı, qəlbə sevən dostlara, təşir sevinç yaraşı. Arzum ümidim sənsən, talihim əlindədir, mənim sevinç payımda, sənin gözlərindədir. Arzum ümidim sənsən, talihim əlindədir, mənim sevinç payımda, sənin gözlərindədir. Bizim ana vətəndə, gülə gəzət qiraba, Əzi sevimizi də gülə yazat firavan Bizim ala vətəndə gülə yazat firavan Əzi sevgimizi də gülə yazat firavan
bu duetlərə baxıram. O vaxtı duet oxuyanlara sevgili kimi baxırdılar da. Burada da maşallah bir sevgili obrazı yarada bilmişsiniz. Bir-birinizin qoluna girirsiniz. Problem yaranmamışdı onda. Yo. Kızlar oğlan deyirlər, ay duet yaz. Kadınla kişinin ne problemi olabilir? İrada ha. Duet olanda yo. Deyirlər sevgili. İrada ha. Vacib deyir ki Sevim Bey, biz öyle o moment sevirik, sonra yo, o özü için ben özüm için bir yedirəm. Yani o moment sevirik. İrada hanım. Obraz yaratmak lazım. Ben de tabiliyim. İrada hanım. Kim oldu obraz o yaratıldı? Ben ola sevgili. İrada hanım. Ben de elim elimi. Ben cemaat demeyeyim o vaxt. Cemaat. Ay İrada hanım. Hem şey deyiblər de. Bir defa yoldaşı mənə hatta deyib sözümün canı var. Ben evvela elim elim gidi köreyi kesmişim. O hanım. Köreyi kesen demen sevmeyi olmaz adam. Yok. Köreyi kesmeyi olmaz. Yok. Sözümün canı nedir? Hani köreyi kesenler sevirler de birbirler. Ali. Yok. Üçteden gelse severler. Ne yok. Bu mahnı bizim Əlinə ilk duetimiz. Sözümün canı nədir? İndi xanım yoldaşı mənə deyib. İndi mən bunu heç yerdə deməmişəm. Deyir, aa bilirsiniz orada kim dayanıb? Kim? Deyir, Ruhəngiz Muzəvinin yoldaşı. Deyir, onun yoldaşı kimdir ki? Əlim İrəliyib. Bu da deyir, adı onun yoldaşı mənəm. Siz nə danışırsınız? Onun öz yoldaşı. Mənim əvvəla yoldaşı. Onda mənim də ailəm var idi. Musiqiçidir, əli də tanıyıb. O təbii bilirsiniz o vaxta təranə ilə. Bəs deyirsiniz heç nə olmayıb, deyil? Ay yox, cam. Bax burdadır, necə yalnız? Ay yox, cəmat. Cəmat nə deyə bilirsiniz, say olmayıb. Niyə? Çünki rəhməti Eyvazla Allah təranə Vəlizadəyə can sağlığı versin. Onlar həyat yoldaşıydılar. Onlar bir yerdə ki oxuyurdular. Cəmat da o qədər saf olub o vaxt Flora xanım. Bunlar da belə təsəvvür edirlər ki bir yerdə oxuyurlarsa deməli bunlar. Bəli. Taşqaloşka. Bəli. Bax bu Cavad Rəcəbovdan bayaq biz danışdıq. Mən istəyirəm ki hamıya ədalətli yaraşım da. Cavad Rəcəbovdan danışdı. Cavad müəllim, siz indi təmiz başqa bir janr oxuyursunuz. Heç elə bir siz Gülarə xanımı məktəbini görməmisiniz. Siz niyə getdiniz çıxdınız o janra? Gül kimi səhnədə instrumental ansambldan oxuyurdunuz. Niyə belə oldu? Hardan çörək? Orada sən sənət adamları yönəlirlər. Mən bir nəfərə mən deyəndə ki, bəs Cavad Rəcəbovu çağırmaq istəyirəm. O da insan əməli başda şoka düşdü. Dar olduzunda oxuyub, Gülarə xanımdan oxuyub. Yəni insanlar artıq inanmırlar. Cavad müəllim, niyə belə oldu hər şey? Əgər mən dar olduzuna dəvət alanda, Gülarə xanımın yanına gələndə, mənim olardı 28-27 yaşım cavan oğlan idim. Tarel müəllim orada idi. Mən Flora xanımı həndəvərinə getməyə cəsarət eləmirdim. İnanız. Bəli. Hətta Flora xanım deyərdi, A niyə orada o deyənib yadızdadır? Mənə deyir, gəl mənim qardaşım, gəl mənim balım, gəl bura, gəl bura. Bax, biz o vaxtı abır həyə vardı. Böylərə hörmət vardı, bu belə. İkinci qaldı ki, siz saxlamadınız o janrı. Niyə mən, qoydun, deyim, o vaxtı deməli Gülarə xanım, dünyasını qazanmaq istəyib. Nə olar, toya da getmək olar, sənətini saxlama olar, hər ikisini bilir. İrada xanım, o dahi insanın, sayəsində incəsənət institutuna qəbul oldum. Onun köməkdir. Gülarə xanım köməkdir. Tərəm müəllim. Tərəm müəllim. Allah razı olsun. Bəli, yoldaşı da oradaydı. Mən o vaxtı, deməli, həm xalq mahnıları, həm bəstəkar mahnıları, bax, mənim mahnılarım indiyənə qədər də bir çox mahnıları fondunda. İki dəfə oxumusunuz. Gülarə xanım, dünyasını dəyişəndən sonra mən getdim, oturdum bu Lənkəranda. Aha. Baxın, bax, mənim... Mən də Mərdəkan oxudum. Hə, yox, sən şəhərdə idin. Getdilər. Baxın, mənim o vaxt oxuduğum mahnılar ki var, siz bayaq dediniz ki, ilk ifaçı Cavad Rəcəbov olub. Bax, o mahnıların, mən burada sadədə bir-ikisinin adlarını... Adları çəkməyəcək sizə, oxuyuq. Yəni, mahnını indi, həmin mahnıların adını dəyişib öz adlarına çıxartda... Valla, ona görə, bax, Vahid Əzin sözlərinə... Yazılan mahnı, həsrətin oldum mahnısı. Hansı mahnı? Mənim tənhay gözəlim, sənin həsrətin oldum. Mənim tənhay gözəlim, sənin həsrətin oldum. Bunun ilk ifaçısı mən oldum. Əla. Bax, baxaq, baxaq. Bax, inanın. Sənin dərdini çəkdim, özümün dərdin oldum. Sənin dərdini çəkdim, özümün dərdin oldum, dərdin oldum. Mənim tənhay gözəlim, Sənin həsrətin oldum, mənim tənha gözəlim, sənin həsrətin oldum, sənin həsrətin oldum. Sənin dərdini çəkdim, özümün dərdim oldum, sənin dərdini çəkdim, özümün dərdim oldum, dərdim oldum. Mənim tənha gözəlim, sənin
həsrətin oldum Mənim tənha gözəl Sənin həsrətin oldum Sənin həsrətin oldum Onları mən oxumuşam, ona görə deyirəm ki, onlar subutdur. Sənə kasetlərlə mən deyirəm ki, sən məndən sonra ifa eləmişsən, bu söhbəti qabı var olsun. Mən onları hiç oxumamışam, sən mənə boynuma qoysun. Keyfanı da biz verdik. Amma biz onu Qədir müəllimdən eşitmişdik. Bəlkə siz onlar oxumuşdunuz deyə və daha ekrə verilmirdi deyə. İranda xanım, efirdə oxuyun, bəy madam. Onun ilk ifası mən olmuşum. Efirdə olub, bəy oxuyun. Bəs niyə belə qalmaqal yaşında? İnsanlar niyə qəbul eləmək istəmirlər? Bəs yox, mahnının adını dəyişib eləyib mənim tənha gözəlim. Mən sual verirəm ki, ay Flora xanım. Olar mı bir kəlmə? Ay bizim karfi. İfasını qəbul elədilər. Ancaq öncəliyi, birinciliyi Aha. Özü özünü reklam eləmirdi. Hədə yəni geri çəkildi də, getdilər qərarı. Geri çəkildi. Kimsa ondan daha da aktiv oldu. Mən efirlərin birində Flora xanım gördüm ki, Vasif Məhərəmli bu mahnını ifa edir. Da. 2 il bundan öncə mahnının musiqisi Oktay Kazımovun sözləri Vahid Əzizindir. Bunun ilk ifası kim olub? Dedim mən bunun halallığın ilk ifası bunu Qədir Məmmədov olub. Ondan almışam, mənə pis təsir elədi. Qədir bu qalmaqal da oradan yarandı ki, axı radionun qızıl fonduna daxil olunmuş mahnının, həsrətin olduğum mahnının adını dəyişib mənim tənha gözəlim eləməyə kim icazə verir bunlara? Bu insanlara. Flora xanım, çox acınacaqlı bir haldır ki, bizim Azərbaycan Mən yaşamışam. O tele məkanlarında senzura deyilən bir şey lazımdır, İradə xanım. Bax, mən razıyam sizdən. Mən özür istəyirəm. Bax, o daha. Mən deyirəm, mütləq. Bax, lazımdır. Bunu çox ona bənzər qurum lazımdır. Acınacaqlı hal. Biz qabaq bir mahnının ifa eləndə Flora xanım Tərəm mənim məni təsdiq edər. Bu səbət deyərdilər. Bəli, bədii şura, senzura. Senzura vardı. İndi kim kimin Vurur zapsi, öyle bulvarda zapsiyle gel çıkıp bunu okuyun. Bunu ben okumuşum. Adam çekilende kırağa hayası abri olanda hayasızlaşar o bizi. Ya öyle bir mesele de var. Sen yeri polyanı boş gördün, göktün gözünü oraya. Onu bırak. Ya Cavad müəllimdə bir günahı var ki, çekilip durup kenarda, gidip başka bir İran teraneleri filan üstünde bir mahnılar okuyor. Ve bu mahnılar kalıp yetim belə deyək. Bu da düzgün değil. Yok. Çağırmalıdırlar. Ondan çox efirə çıxan yoxdur bilirsiniz. Yox, necə getsin desin ki, məni efirə verginə. Bu yaxınlarda çıxıb, Rəda xanım. O təxminən 20 il efirdən çıxıb o xəbəriniz. O bu yaxınlarda gəlib efirə. Bu 2-3 ildir gəlib o. Gülarə Əliyeva buna həvəsləndirmişdi. Bu başladı işləməyə üzərində. O mahnılarla biz səsin özündə çox qeyri. Amma sonra Gülarə xanım həyatdan getdi. Mən də məhv oldum. Bu da məhv oldu. Bir çox adamlar. Çünki biz o qapılar üzümüzə bağlandı. Yox, ASTV qapısı üzümüzə bağlandı bizim. Bizim üzümüzə Gülara açırdı o qapını. Hamısından zərbəni alan boy yalnız oturub, o xanımdır. Ən böyük zərbələr o deyib. Çünki o yaxşı oxuyur ona görə. Qorxub var ondan tutamsın. Zərbələrə gəlirik. Buyurun, Zürsə xanım, buyurun. 90-cı ildəki o faciə oldu. Onda bir çox... Danıldızı ilə olan və digər böyük sənətkarlarımızın lentləri məhv edildi. Onu danışacaq. Onu danışacaq. Bax, elə yerə gəlib çıxmışıq. Mən istəyirəm ki, bax, Firuzə xanımın bir dənə gözəl mahnısını eşidək. Çünki Firuzə xanımın Danıldızı ilə ümumiyyətlə özü çox laqeyd yanaşır arxivinə. Niyəsə? Heç yana rəhbərliyinə gedəndən sonra onun bütün bəli. Hətta arxivləri silindi. Bəli, bəli, bəli. Bunu etiraf eləmək lazımdır. Bəli, etiraf edir xanım. Sağdır bu gün. Bizim lentlərimiz vardı İradə xanım, üzr istəyirəm. Flora xanımın da, Hüseyin ağanın çox konsertləri var. O vaxt Şiroki deyirdilər, lentə yazdırırdılar. O lentləri hələ bizim Gülaranın ansamblı olan insanlar onu pozdular. Gülara bir gün gəldi, gördüm ağlayırdı. Zəkən plaçır Gülə. Getdin, iznaş, on güzel mayıs, lent istiyor tam. Aa, bu neçənci illər idi? Bu, sizə deyim bir dəqiqə. Heydər Əliyev rəhmət deyil, orada Qarbaçov onu incidirdi, o illərdir.
Gülara burada təklənmişdi. Canlı şahidi yemək qabağımda. Əlim, əlim, sübutu olan var. Qoy onu da işinək. Sübutu nədir? Mənə zəng çaldı Aybən Saşımova. Bəli. Gördüm ağlayır. Dedim, Aybən, nə olub sənə? Bir şey olub. Dedi ki, Firuzə xan, mən ASTV-də idim. Adını çəkməyəcəm. O insan indi də var. Sağdı. Bəli. Mən girdim otağa, Şövkət xanımın arxivini yığmaq istəyirdim. Və görüm sizin, yəni Dan Ulduzundan kiminsə nəyisə varsa, ümumiyyətlə o sevir ki, o sənəti olan insanların arxivini yıxsın. Bəli, bəli. Cinayət, material kimi. Dedim, mən gördüm o adam yerdə bütün hər şeyi götürüb, bax belə dağıdır, atır yerə. Bugün o adamlar vəzifədə oturublar, cinayətlər. Çağırdım, deyir, dedim ki, o kimin lentidir? Baxdım ki, orada deyir, Şövkət Ələkbərovanın da mahnıları var. Aparmışam artıq deyir evə. Orada Flora Kərimovanın oxuduğu əsərlər var. Akif Slamzadə. Və sənin dedi bircə lentin var idi bacı. Aybəniz xanımın. Onu götürüb ancaq. Götürüb ancaq. Onu xilas edə bilib. Mən deyir oradan pul verdim hətta deyir. Onları almaq üçün. Bax belə, onları nə qədər deyir, düzəldəni düzəltdim, düzəldə bilməyəni. Nə qədər şeylər dedi, paxıllıqdan, nə bilim, belə insanlar. Siz çox zərbələrdən danışdıq biz, dediniz, çox zərbə deyib. Zərbələr mənim yol yoldaşım olub, qızım. Zərbələr mənim sirdaşım olub. Ömür yoldaşınız. Ömür yoldaşım olub, bəli. Zərbələr bir dəfə, iki dəfə, üç dəfə, illərlə, on illərlə olub. Nə üstündəydi, Flora xanım? Biraz ötkəndim. İndi də ötkənəm dildən. Ancaq onda acıq çıxırdılar. Lentlərimi yığışdırırdılar. Şəxsən mən tapmadım sizin lentinizi. Tapmazsınız da. Çünki yandırırdılar. Sonra mənim yadımdadır. Məndən xayiş eləmişdilər. Natıvan Şeyxvanın bir mahnısını oxumaq. İndi deməyəcəm hansı bəstəkar. Qızı sağdı, qızına hörmətim var. O yeganə mahnı idi ki, hansısa bir rəhbərin, komitədə olan rəhbərin mahnısı idi. Ona görə yarınmaq üçün Natavan xanımı tez-tez çağırırdılar. O mahnını məndən xayiş eləyəndə həmən ki, bəstəkarın atası. Mən dedim ki, xayiş eləyirəm onu, mən oxumuyum. Çünki Natavan xanımın 3-4 mahnılarından biridir. Natavan xanım mənim mahnılarımı oxuyurdu. Onun öz repertuarı o dövrdə yox idi. Məhrum olardı təbii ki, mən oxuyacaqdım. Qoy inciməsin, həqiqəti deyirəm. Məndən acıq çıxdı. Zəng elədi televiziyaya. Onda qızımla, qızımın 2 yaşı televizorda çıxış edirdim. O verilişi ümumiyyətlə sildir. O saat zəng elədi. Elə ki, gəlirdilər mənim adıma, redaksiya bir-birinə zəng eləyirdi. Mənim yazılarımı gizlədirdilər. Nə qaldısa o dövrdən, o gizlədən çox sağ olsun. İnsaflı insanların. İnsaflı insanların. Belə bilirsiniz, bu çıqan poçtası var idi. Bir-birinə deyirdilər, o şeyləri gizlədirdilər. Mən belə başa düşdüm ki, yəni işçilər arasında ümumiyyətlə rəqabət var idi mi? Bax, bu iştirakçılar arasında. İşçilər arasında yox idi. Solistlər arasında. O anla... Həmcə bir ailə olur. Əksinə, çox mehriban idi. Gülara Mən bir an evdə məşq edirdi. Evində. Və mən istəyirəm 91-ci ildə dünyasını dəyişdi və çox faciəvi şəkildə bildiyiniz kimi. Bizdə onun qızının müsahibəsi var. Düzdür, bizə müsahibə verməyib. Bu Dan Ulduzu, Tali Ulduzu adında filmindən götürmüşük biz bu müsahibəni. Düşünürəm ki, filmin adını çəkdiyimizə görə istifadə edə bilərik bu materialda. Yay vaxtı idi. İyulun 27-si idi və mənim atam bir az xəstələnmişdi, Moskvaya müalicəyə yola düşməli idi. Ansambl violonçel çalanı Minira çox mamamla yaxın idi, demək olarkən yaxın rəfiqəsi idi. Mamam, o gəldi anama kömək eləməyə ki, bəs Adil müəllimi yola salaq. Düşdük biz aşağı bacımla atamı aşağıdan yola salmağa. Anam isə Mira ilə balkona çıxdı. O yadımdadır ki, mənim bacım çox tez qalxdı yuxarı, atamı öpüb quran altından keçirdi və qaçdı yuxarı ki, çıxsın balkondan əl eləsin atama.
Nəsə aşağıda qaldım, nəsə paradnadır, nəsə istəmirdim atamdan tez ayrılım. Fikirləşirdim ki, necə keçəcək, nə olacaq. Tək gedirdim Moskvaya. Birdən çox belə dəhşətli səs eşitdim. O səs indiyənəcən qulağımdadır, çünki dedim, bəlkə yuxarıdan kimsə nəsə atır, anam indi nigaran qalacaq. Ki mən aşağı deyəm, mənim başıma bir şey düşə bilər də. Çox nigaran insan idi, çox. Mən elə onu fikirləşib qaçırdım yuxarı ki, tez gözünə görüküm və anamın ürəyi yerinə gəlsin. Balkona belə istəyirdim çıxım ki, deyim, ama mən buradayım, nigaran qalma. Dəhşətli bir şey idi, gördüm ki, balkon yoxdur. Mən inə bilmirdim gözlərimi. Gördüyünüz bu binada əməkdar incəsənət xadimi Gülarə Əliyeva yaşayıb. 1991-ci ildə həyat yoldaşı Adil Adilovu Moskvaya müalicəyə yola salarkən qızı Nuridə ilə birgə bu balkona çıxır. Köhnə balkonun uçması nəticəsində həlak olur. Çox kədərli bir hadisədir Azərbaycan incəsənəti üçün və Əli müəllim, siz o hadisəni sizin gözünüzlə görmüşdünüz. Bəli, mən... Balkonda kim var idi? Balkonda Minirə, Gülara, Gülara xanım, bir də qız, qız Nuridə, bir də qulluqçu qız, 4 nəfər. 4 nəfər. Bəli. Dördü də dünyasında. Bəli. Yox, xırda qız. Biri qaldı, uşaq qaldı. Xırda qız heç nə olmadı. O avarini balkon nə acəb olar o? O vaxtı çox olub, JK müraciət eləyirdi. Çox olurdu. Siz bilirsiniz, Gülara xanım qaldı. Nə qədər mən getmişəm JK bir yerdə, zəng eləmiş, o gedib. Deyirlər, gələcək remont eləyəcək. Şveyrlər olan zilzil eləyirdi o şeylə, qasırdı yerindən. Şveyrlər. Bəli, və ora partiyanı kəsəbirin. Gülara xanım dünyasını dəyişib, amma bugün ansambl yaşayır və biraz da biz burada sizə minnətdarıq. Əli müəllim. Çünki əməli başda siz başçılıq edirsiniz bu ansamblı bugün. Qabağcı. Bu ansamblın bugünkü nəcib yaşanmasının səbəbi ən böyükləri odur. Bəli, Gülarə xanım sağlığında da üzr istəyirəm. Konsertlərə də çəkilir. Sənayi çalırdı, bir ifa edirdi bizi. Düz deyir tabii. Yəni onun böyük rəhmətçi ansamblı qorudu, saxladı. O rəhmətə gedəndən sonra da dedilər ki, bu ansambl dağılmamalıdır. O Flora xanımdır, ya qızlardır. Hı. Ansamblın üzvlərini biz dəvət eləmişik. Samir Cəfərov və Şəhla Həmidov. Mən istəyirəm ki, onları da dəvət edək söhbətimizə, bir yerdə bizdə iştirak eləsinlər. Buyurun. İnsafla danışmaq lazımdır. Ümumiyyətlə, bu ansamblın heç pis solisti yoxdur. Bax, siz biraz da verişimizi izlədiniz. Görürsünüz də sizdən əvvəl necə böyük karifeylər olub. Bu yolu davam elətdirmək lazımdır. Anlımıza yazılı. Biz məcbur olsun. Elə səsdərdik. Elə səsdik. Yəni, bu söhbətə heç... Yəni, söhbət axıraq dayanmaqdan gedir də. Bəziləri həddən artıq, yəni, bu sənətlə məşğul olub, həyatı yaxşı yaşayırlar. İmkanları yaxşı olur. Amma biz sənətçilər, sənətkarlar deyək də, üzr istəyirəm bu ifadəmə görə, mən özümü də o sıraya qatdım. Siz xalq artistisiniz, ölkənin ən gənc xalq artistlərindən birisiniz. Biz isə bu sənəti kinimizdə daşıyıb, özümüzdən sonraki nəsillərə buraxmaq misiyamız var. Bəli. Biz də bunu eləməliyi məcburuq. Bizdən sonra nəsillər. Bir sual verim, bu verilişə aid olmasa da artıq bunu soruşmalıyam. Bu, keçən verilişimdə də çox arqument gətirdilər ki, biz çətin yaşayırıq, çətin yaşadığımıza görə məcbur oluruq bəzən sənət yolu ilə getməməyə filan. Yəni, insan bu yolla gedəndə, yəni bu sənət yolu ilə gedəndə çörəksiz qalır. Xeyr. Mən başım çıxmır, adam normal veriliş eləyəndə, normal səhnə hazırlayanda, normal mahnı oxuyanda ac qalır, Flora xanım. Ac qalmır. Ac qalır. Ac qalmır, Əli müəllim. Ancaq toxdur. Toxdur, yarı ac. Verirsiniz, qoy, mən cavab verim də. Hamımızdan üzr istəyirəm. Bilirsiniz, toy mahnıları efir üçün deyil. Efir də toy üçün deyil. Toyun toy mahnısı var, bizim bugün oxuduğumuz mahnılar. O gün, o gün, bugün, o gün efirə aid olub. Biz orada toyu gəlməyib. Ay işığında oxumuşam Qəmbər Hüseynin. O oxuyanı toya apararlar, aparmayacaq. Həkim qız, misal üçün. Həkim, heç kim aparmayacaq. Amma bugün toy mahnılarını efirə gətiriblər. Dərdorasındadır ki, demək, profesyonel ifaçılıqla, samadiyyətiniz ifaçılıq arasında fərq yoxdur. Efirdə eyni insan otur, biri profesionaldır, biri samadiyyətiniz. Bəli, amma indi tamaşaçı baxıb, görəsən, bu görəsən, indi hansıdır? Bax, mənə nə maraqlıdır, bax, mənə nə maraqlıdır, Tarih müəllim, mən buraya Yalçın Rızazadəni də dəvət eləmişdim. Çox təəssüf ki, aramızda iştirak eləmir.
bilmirəm, bilirsiniz, bilmirsiniz. Bu ansambl rəhbərlik eləməyiniz bəzən qısqaşlıq da doğurur bir çox insanlarda. Doğursun da. Ondan xəbərimiz var. Olsun, doğursun, lap yaxşı. Kimin deyil? Ən çox da arqument gətirir, ən çox arqument gətirirlər ki, indiki tələbə arqument gətirirlər ki, indiki nəsil çox zəifdir. Onları öz səviyyəmizdə görmürük. Belə deyənlər də var. Bu dəqiqə bizim ansambl solistləri var. Belə biri oturub burada, Nurlan Zəfərov, Şahlan Əmirov, Nurlan Növrəsli, Vüsal Əsgərova. Çox gözəl də oxuyurlar. Özdə çalışırıq ki, bizə qoyduqları o böyüklərimizin irsi davam elətdirək. O qırağa çıxın. Mən çalışıram ki, heç bax qoymayayım. Artıq bir dənə boğaz eləsin orada, yad boğazlar eləsin. O dövrdə davulcu yarananda, yəni o dövr üçün novator bir şeydir. Var idi trio oxuyanlar, fortepiyanlarla oxuyanlar. Amma o tərzdə instrumental ansambl yaranması o dövr üçün yenilik. Kamera instrumental ansambl. Amma indiki müasir dövr üçün də ayaqlaşmaq lazımdır. Yəni bu lazımdır. Hətta bizim aranjman məsələlərində Vasif Axınov da düşünmə eləyir. Yəni, biraz da müasirlik. Baxın, bir şey deyim. Mən biraz tənqid edəcəm. Siz icazə verirsiniz. Yenilik nə etmişsiniz? Köhnələrdən ancaq istifadə edirsiniz. Elə bir yenilik eləməmiş. Yəni, klasik mahnılar. Hazır bir məhsulu idarə edirsiniz bugün. Mən belə başa düşürüm. Klasik mahnılarımızı yeni aranjmanda təqdim edirik. Yenilik gözəl səslərlə. Yenilik. Bu, Cüvara Xamraşda dilini disk buraxmışsın. Yəni, köhnə repertuarından işləyirsiniz, mən belə başa düşürəm. Təzə yoxdur axı. Təzə yoxdur. Bax, problem var. Nə təzə yoxdur? Tarih, niyə demirsiniz ki, müğənni gələndə öz mahnıları ilə gəlir? Yəni, öz mahnıları ilə də təzəlik gətirir sizin ansamblinizə. Yox, mən soruşam, təzə bəstəkarlardan kimdən işləyirlər? Və də təzə repertuar varmı? Yox, belə bir deyək də, mən üzr istəyirəm. Yəni, burada da bu insanlar, bu sənətkarların heç biri bir-birinə, tembrinə bənzəmir. Və bugün də biz Danıl Uzan Ansambla gələndə, mən klasik opera və ya klasik estrada ifaçısıyam. Şəhla xanım da milli kolorit estrada ifaçısı. Yəni, heç kim bir-birinə bənzəmir. Əgər biz o köhnə mahnıları oxusaq belə, yenə o yenilikdir. Yəni, ancaq mən görürəm, bax, Flora xanımın repertuarı da sizdə, Zeynəb xanımın repertuarı da sizdə. Yeni repertuar niyə yoxdur? Bəstə deyilmənin səbəbində. Hə, niyə? Bir adam deyə bilmirəm. Qabaqları bəstəkarlar, misal üçün, o vaxtı, axırda qalanda, bugünlər Ramiz Mirişli, Allah can sağlığı versin, sağdır hələ. Oktar Əcəbov sağdır hələ. Yəni, o bəstəkarlar ki, vardı, onlar pula yazmırdılar. Sənətə verirdilər qiymət. Ondan gedirsən, bugün bazar iqtisadiyyətidir. Bugün nətər ola bilər ki, 5 binə satır bir daha giydirmə bəstəkar mahnısını, taryerin oxuyanı yazır, toya gedən dör. O necə yevasın ondan o mahnını? Yəni, hər halda ansambl, mən bilirəm ki, ansamblın məyən büdcəsi də olur da. Ansamblın məyən büdcəsi də olur da. O müğənlilər efir müğənlilərdir, toy müğənlilər deyil. O tariyyəl ona toy müğənlisi gətirə bilməz. Niyə, toylara gedir də, Samir bəydi toylara gedir, Şəhla xanım toylara gedir. Bilirsin, Necəbi, söhbət ondan gedir ki, Azərbaycanda o dövrdə Azərbaycan musiqisinin bir ana xətti var idi. İndi ana xətt itibdir. İtib, bəli. Yəni, vakal oxuyan qarışdırmırdılar. İndi hamısı bir-birinə qarşı ana xətt itib, problem də ondadır. Toy olsun, məclis olsun, yəni səhnə olsun, öz mədəniyyətin gətirir. Gəlib formalaşmalıdır. Cavad müəllim gəldi, formalaşdı Gülara xanımın yanında. Axı, gəlib şərait olsun formalaşmağa. Mən sizə bir şey deyim. Siz indi səsi ilə, tembri ilə, bacarığı ilə, profesionallığı ilə verir. Bunlara çox da səy göstərmək lazım deyil. Bunlara bəstəkar lazımdır. Bəstəkar deyil. Bunlara yox, bunlara lazımdır. Gülara xanım kimi rəhbər. Bunlara işləsin, bunları yetişdirsin, mahnılarla oxutsun. Tələbəm, siz zəifsiz biraz. Mənə də gəlir. Mənə də gəlir. Qınamayın məni. İradə çıxın. Gülara xanım ömründə heç kimə zəng eləməyib. Deməyib ki, mənə mahnı yaz. Olmayıb. O bəstəkarlar özləri can. Gülara xanım evinə. Cangir, Cangir, Səhid, Rüskəmbər. Hamısı evində. Onlar şərəf biliblər. Hətta adlı sanlı bəstəkarlar özünə şərəf biliblər. O ansambldə səsləməyib. Bəli. İndi isə təəssüf olur. Vəziyyət başqadır. Buyurun. İndi bazar olur. Bu diskə qulaq asın. Gülara xanım Əşdad ilə yübəyənə bıraxmışım. Flora xanımın da mahnısı var, başqa oxuyanlar var. Bu tamam başqa səslənmədir, tamam başqa aranjmandır. Yəni yenilərin ifası.
Nasıl bu ifade başka aranjmandır. O vaxtki aranjman değil. O vaxtki aranjman değil. Bəli, qulaq asa bir bu bir. İkinci de hansı bəstəkara deyirsən ki, gətir mənə mahnı ver. Bəstəkarlar sizin için lazım. Lazım sizsə. Deyirəm not yaz gətir mənə. Not yaz gətir. Yaza bilmirlər. Yox. Hamısı da elə deyil axı. Yaza bilənlər də var. Mən görmürəm. Yoxdur, yoxdur. Yaza bilən not yoxdur. Yoxdur. Notunu yazan yoxdur. Nailə Mir Məhmədli yaza bilmir, yaza bilmir. Yox, Nailə Mir Məhmədli yazır. Akif İslamzadə toya gedirdi. O da toyda oxuyurdu. Samir də gedirdi. İslamzadə oxuyurdu. Sarı gəlin. Sarı gəlin oxuyurdu. Ala gözlüm oxuyurdu. Ala gözlüm oxuyurdu. Və insaf, insaf cəranışma, cəmaat da qəbul edirdi. Yəni o mədəniyyətdə tərbiyə alırdı. Bir-birimizin musiqi tərbiyəsini körradıq. Kimsə özünü saxlaya bildi. Hər adam dözmür o. Müğənnilər təbii ki, bu təzə tələbata baş əydilər. Təzə tələbatda, yəni dinləyicilər də müğənniləri görüb belə bu yoluxdular bu xəstəliyə. O illər 60-cı, 70-ci, 80-ci illərdə bir məqsəd vardı müğənnilərin. Efirə çıxa bilsin, bədii şuranı keçə bilsin. Bugün müğənnilərin bir məqsədləri var. Ev alsın, navastroyka, qəşəy maşını olsun. Bəs salam. O vaxtda vallı, o vaxtda müğənnilər də navastroyka da yaşayırdılar da. Bugün məqsəd budur. Vallah Rəşid bəy də bən yaxşı yerdə yaşayır. Qoyun musiqiləri oxunur efirdə. Ştayski mahnılar oxunur efirdə Azərbaycan musiqiçiləri. Rəşid bəy bu tova qızım. Mən istəyirəm ki Şəhla xanımı çağırmışam amma heç danışmır. O dövrün yəni Rəşid bəy budur, böyük Rəşiddən, Flora xanımdan. Bunlar, bu insanlar Azərbaycan millətinin qəlbində bir ev tikiblər. Sənətləri ilə ev tikiblər. Sənətləri ilə. Onlar... İllər keçəcək, yəni bu insanlar yada düşəcək. Bu günə baxanlar düşməyəcək yada. Bəli. Valla, mən qorxuram. Mən o qədər pozitiv və ümidlə baxa bilmirəm. Niyəsə, indiki gedişata baxanda. Mən Şəhla xanıma heç eşitmədim. Şəhla xanım, mən istəyirəm heç sizi eşitməyək də. Sizin dəğmənizi eşidək. Qoy bu, burada oturan karifey sənətkarlarımız da bir dinləsin sizi. Tumurcuqlar göyərir, elimizə bahar gəlir, qəlbim sənsiz kövrəlir, gülüm arda qalmasam. Yüzün arınların, əridib dağın qalın, o məsum baxışların, gülüm arda qalmasam. Yüzün arınların, əridib dağın qalın, o məsum baxışların, bu sizin ifanız idi. Çox da gözəl ifa eləmişsiniz və yeni aranjmanda. Hə? Ola elə bir böyük aranjman da arada bir danışın. Təsadüf olan bir şey idi yəni ki bax mən elə buna istəyirdim gəlim Gülarə xanım nə qədər təzə-təzə müğənnilər bəxş elədi Azərbaycan mədəniyyətinə Talib bəyim siz kimi bəxş eləmişsiniz mən əl çəkməyəcəyəm bugün sizdə siz hesabat verməlisiniz bax kimləri yetişdirib bax Cavad Rəcəbovu yetişdirib ay cəmat Gülarə xanımı Rövşən əzizi Şəhlə xanım yetişmiş gəlmişdi Mən belə bilirəm ki, siz hazır, siz hazır, o təzə başlayanda olar. Amma özünüzün varmı belə yetişdirdiyiniz adamlar? Var, Rüsal Əsgərova. Hə, bax onu eşitməmişəm mən, yəni ilk dəfə sizdən eşidirəm. Qeyin cəmaat bilsin ki, yəni siz onda istirahat eləmirsiniz, işləyirsiniz. Tari, Rövşən əziz. Bəyər qardaşım, 3-4 mahnı oxuyacağım, şəxsən mən, mənim qardaşımın... Bugünkü ansambli Danıldızı. Bu köhnə solistlər sizi qəbul edir. Siz qəbul edirsiniz. Danıldızı demək olar mı ansambli yenidən? Tamamilə Gülaranın dəstxəttidir. Bir balaca yenilik olmalıdır. İndi fədakar insanlar yoxdur. İnsanlar gəlində bir balaca səs tembrin, Milli Konservatoriya müəllimiyəm. Səsini bir balaca hamarlayan kimi yoxdur uşaqlar. Hamısı toylarda. Yəni mədəniyyət dalınca gedirlər. Mədəniyyət dalınca yox. Mənə başa düşdüyünüz hədəf mənəm. Bəli. Mən sizi o gün tənqid eləməyə çağırmışam. Mənim əziyyətlərimdir belə. Yox, mən sizin əziyyətlərinizi görmürük də. Siz çox az çıxırsınız efirlərə. Baxıram. Mədəniyyət kanalında görürəm. Mədəniyyət kanalında dəfələrlə görmüşəm. Xoşuma gəlmir. Xoşuma gəlib. Niyə gəlmir ki? Mən deyirəm ki, yəni azdır bunlar.
Yani azdı. Bir fəaliyyət üçün azdı. Bir zaman biz Gülarə xanımı açırdıq ha vaxtı Gülarə xanımı görürdük. Mən efirlərin qapısını döyməyə alışmamışam. Gələm ki, bizə qapısını döyəm. Gəlin dəvət eləsin. Mən yalım çıxış eləyim. Lazım da. İstəyirsən yalım çıxış eləyim. Yani almazı brilliant eləyən insanlar lazımdır. Bu insanlara sponsorlar lazımdır. Yəni rəhbər biraz yeni təşəbbüsün əsasını qoyan adamdır. Mən onu demək istəyirəm ki, yəni yeni təşəbbüslər, yəni irəli durmaq lazımdır da. Türkiyədə girsə efirə çıxırsan 1 dəqiqə. Çıxan kimi qapıda pulu verlər də yaxşı olar sizə. Düzdür, o da düzdür. Yəni estafeti alıb ötürə bilmisiniz. Siz onu hiss edirsiniz. Mənim məqsədim odur ki, bu ansambl yaşasın. Aha. Bu ansambl yaşasın. Qorumaqla məşğulsunuz. Bu ansambl yaşasın. Tək səni yötərir. Yəni bir addım irəli gedə bilmisinizmi? Sonrakı addım. Yəni bir addım irəli gedə bilmisinizmi Gülarə xanımla? Vallahi indi onu tamaşaçılar deyə bilər. Onun qulağısını mən özüm desəm ki, yox, əla. Yaxşı, mən indi keçim o döydüm indi deyir başını sığalıyor. Hə, bu yeni ansamblın yeni nəyiniz var? Məsələn, bax, nə hazırlayırsınız, nə üzərində işləyirsiniz? Yeni mahnılar yazırıq. Aha. Haradasa bir 20-30'a yakın mahnı yazmışıq hazırdır. Disk bırakacaq hazırlaşırıq. İndi onu da sponsor aktarıq ki, sponsor olsun. Be. Sponsor tapaq ki, o diski bırakaq. Qabaqları sponsor aktarmırdılar, əsəblər oynamırdı yerindən, yalvarmırdılar, əl açmırdılar. İndi söz veriblər ki, ansambli ştata götürsünlər. Bax, Samir, siz bura gələnin hansı mahnı işləmişsiniz, hazırlamışsınız? Bir bizimki oxuyun. 5 tane bizim mahnımız var. Aha. Dəli Ceyran, Çölərə su səpmişəm, Əziz Surət, Azərbaycan, Rafaqiyev, bir də Sən olmuşam. Bizim 5 dənə mahnımız var idi və... Yəni bunlar da köhnə mahnılardır. O köhnə deyil, bunlar həmişə təzə mahnıdır. Köhnə demeyiz də. Bunlar həmişə təzə mahnıdır. Siz hansı təzə mahnınız? Siz mənə bir dənə təzə mahnınızı adı çəksin. Nə deyim, Flora xanımın cavan vaxtı oxuduğu mahnıya biz necə indiyə təzə deyək? Flora xanım pekatı qoyub, mevru qoyub, qoyub böyrü üstə. Bilirsiniz... Onda muğam da hələ eyni muğamdır, da hamısı oxuyurlar. Muğam indi başqa bir istiqamətdir. Mühürü qoyanı olmayıb, ancaq bu oğul balədən sonra adınız Samir. Samir. Samir mühür qoyur. Şəhlə xanım mühürü qoyur. Mühürü qoyan mahnıya öz mühüründə qoyur. Bax, yeni nə mahnınızı bir ifa edeyim, biz də eşidək. Olar mı? Dal duzuyla. Dal duzuyla nə hazırlasınız? Yandama gül açılır, gəl güzəl pəri. Olmuş adın el içində, dillər əzbəri. Aman olma məndən ayrı, ürəyimdə var yerin. Çıxmır xatirimdən bir an, sənin qara gözlərin. Hər yanda da gül açılır, siz eşidək. Və sonda hamı mənim üçün oxuyacaq. Mahnı hazırlayın. Dediniz bayaq ki, ansamblda təzə mahnı olmur. Yoxardasan o əvvəli mahnısıdır. Məsələn, Mehriban Əhmədovanın ata mahnısı vardı. Məhz bizim ansamblla ifa olundu. Bir Şən Şakraq mahnı üçün mahnı oxuyun. Öz repertuarımızdan, Danıl Duzuyla bir yerdə hazırladığımız. Ceyranım gəl gəl, tərlanım gəl gəl, yolunu gözlərə qurbanım gəl gəl, başına mən dönüm, dolanım tez gəl, başına mən dönüm, dolanım tez gəl. Gözün tək göz olmaz, sözün tək söz olmaz, gözün tək göz olmaz, sözün tək söz olmaz. Mehriban gözəl qız, bu qədər naz olmaz. Gəl adı ceyran, özü ceyran, gülüm ben sənə heyran, sənə heyran. Gəl adı ceyran, özü ceyran, gülüm mən sənə heyran, sənə qurban. Adı ceyran, özü ceyran, adı ceyran, özü ceyran, gülüm mən sənə qurban. Adı ceyran, özü ceyran, adı ceyran, özü ceyran, gülüm mən sənə heyran. Gəl
heyran, özü ceyran. Gülüm ben sana heyran, sana heyran. Gel gel adı ceyran, özü ceyran. Gülüm ben sana kurban, sana heyran. Gülüm ben sana kurban. Əla, əla. Cavad müəllim davam edir. Cavad müəllim. Gönlüc gözəl mahnı. Cavad müəllim, buyurun. Yolum düşdü Qarabağa. Gözəl göçək bu yerdədir, bu yerdədir. Qarlı qışdan yaz ətirli. Çəmən çiçək bu yerdədir. Qarlı qışdan yaz ətirli. Çəmən çiçək bu yerdədir. Qayaların əl çatması, bülbüllərin xoş havası, bu yerdədir, bu yerdədir. Məclislərdə dilli sazı, zilə çəkmək bu yerdədir, bu yerdədir. Mən bu mahnını eşitməmişdim. Zilə çəkmək bu yerdədir, bu yerdədir. Getdi. Rəhəngiz xanım. Bəli. Səni yürəyimin dostu sirdaşı. Nə üçün küsürsən hər qədəm başı. Süzülüb gözlərin çatılır qaşı. Süzülüb gözlərin çatılır qaşı. Mənim öz gülümsən, şeyda bir bülümsən. Mənim öz gülümsən, şeyda bir bülümsən. Gülümsən, gülümsən, şeyda bir bülümsən. Gülümsən, gülümsən, şeyda bir bülümsən. Boşanmalar da normaldir. Faizə pul götürmüşəm. Murad Dalkılıç Bakıda. Evet, ilk gelişim. Gözdən görülən nə vaxtdan belə şayi olur. Onlar da birazdan. Bugün kaset maestrodur. Laleler bayrağıdır çöllerin. Çöllerden gül yığağın dostlarım. Çalağın oynayan dostlarım. Bugün şen bayram odur ellerin. Laleler bayrağıdır çöllerin. Çöllerden gül yığağın dostlarım. Hem çalağın oynayan dostlarım. Bayramda mahnı yağır düzlere. Mahnılar çok yaraşır sizlere. Alşak gözlere bak gözlere, mahnılar çok yaraşır sizlere. Bugün şen bayramıdır ellerin, laleler bayrağıdır çöllerin. Çöllerden gül yığanın dostları, hem çalanın oynayanın dostları. Əla, Əlimir Əliyev, deyirlər ki siz oxuya bilmirsiniz. Deyirlər siz oxuya bilmirsiniz. Verilişimizin finalına yaxınlaşırıq, amma mən istəyirəm ki, bax bu gözəl verilişi ərsəyə gətirməkdə bizə kömək etmiş şəxslərin adını çəkim. Nəzirin Gül Dükanına mən təşəkkür edirəm. Xüsusən Fuad bəyə sonsuz təşəkkürlər ki, hər dəfə bizim studiyamızı belə gözəl güllərlə bəzir. Daha sonra atv.az saytı bizim haqqımızda maraqlı informasiyaları yerləşdirir. Ona da özlərinin təşəkkürünü bildirir. Fotoqrafımız Asif Əliyevə bizim gözəl fotolarımızı çəkdiyi üçün və bizim studiyamızda görürsünüz ki, gözəl bir oğlan var, Əli Abbasov. O da sintezatorda bizi müşayiət elədi, bizim gözəl sənətkarlarımızı. Və bundan sonra nə deyə bilərəm? Mən istəyirəm ki, bir sonda da gözəl bir mahnıyla bax bizim bu gözəl iştirakçılarımız verilişimizin finalını qoysunlar. Buyurun, eşidirəm sizləri. Mən təklif edirəm, biz mehriban ailəyik. Biz mehribanlıq saadətdir, mehribanlıq saadətdir. Saadətdir yaşadarı. Ömür şövqü məhəbətdir, ömür şövqü məhəbətdir. Siz bizi eyni zamanda Facebook və Instagram səhifəmizdən də izləyə bilərsiniz. Ömür şövqü məhəbbətdir, ömür şövqü məhəbbətdir, ömür şövqü məhəbbətdir, ömür şövqü məhəbbətdir.
verilişlerin yaraşığısınız, verilişlerin yaraşığısınız. Allah Gülarə xanımdan. Allah Gülarə xanımdan razı olsun. Və mən çox xahiş edirəm ki, mən əlim əlim süsən sizlərin təşəkkürümü bildirəm. Valla bizim verilişimizin hamısı gözəl sənətkarlardır. Amma siz olmasaydınız, amma düz, düz söhbəti sizdə. Sizin orada. Yox, qatırlardı, az olsun. Yox, Naxçıvan duzuydu. Naxçıvan duzuydu, bəli. Və biz bugün gözəl bir insanı yad elədik, Gülarə xanımı yad elədik. Bu ansambl adına Nəbi Xəzri vermişdi. Qaranlığın bağrından çıxan ilk ulduzdur, Dan ulduzu. Bugün biz Dan ulduzu ansamblini yad elədik. Onun gözəl solistləri ilə, gözəl sənətkarlarımızla bir yerdə və mən axırda belə bir nəticəyə gəldim ki, yenə də mən elə əvvəldə dediyim sözün doğru olduğuna bir daha əmin oldum ki, həqiqətən də yaxşı kollektivimiz yaxşı rəhbər qurur. Günahı, suçu, bəhanələri heç kimin üstünə atmayaq. Bəhanələri deyil, həmişə səbəbləri bilmək üçün səbəbkarı izləyin və növbəti səbəbkarımızı, maraqlı səbəblər